Hər vaxtınız xeyir olsun, əziz qonaqlar, mehriban dostlar. Fariz Mixdiyev təqdim edir. Lap körpəlikdən xalqın nəğmə yaddaşında qalan, bizim beşik laylazlı olan sazı özünə ən güclü silah bilib və lazım olan vaxtı hədəfə atəş açmağı bacaran, öz ürəyinin tellərini, sazın ürəyinin tellərinə bağlayıb xalqa nəğmə çalan, aşıq sənətinin ən güclü sənətçilərindən biri Aşıq Zülfiyanın bu konsert gecəsinə xoş gəlmisiniz. Alqışlayan əlləriniz var olsun, böyük məmnuniyyətlə buyursun Ozan İnstrumental Ansamblı. Aprelin 30-unda Dahi Üzeri Bey'in Köroğlu operası Bakı'da səhnəyə qoyuldu, baxış keçirildi və sözsüz ki, bu opera Üzeyir Bey'in şah əsəri idi. Üzeyir Bey deyirdi ki, operada müxtərif xor kapellaları,
vokal sənəti, bir çox sənətlər nümayiş edilmişdi. Amma bunlardan ən əsası, yəni ki, Koroğlu operasının, musiqisinin əsasını aşıq sənəti təşkil eləmişdi. Yəni doğrudan da aşıq sənəti sirri, sehirli bir aləmdir. Ulu və təkrarsız bir sənətdir. Aşıq sənəti ona görə gözəldir ki, elə o xalqın içərisindən doğulub və onu xalq yaradıb, xalq yaşadır. Aşıq sənəti pirdir, ləldir, cəvahirdir, dürdür, ondan baş açmaq olmur, başdan ayağa sirridir. Aşıq sənətinin ən görkəmli nümayəndələrindən biri olan Aşıq Zülfiyəni dəvət eləyək, buyursun. Axşamınız xeyir olsun, çox hörmətli saz söz həvəskarları. Bugün mənim adımı deyib gələn və mənim sənətçi dostlarımın adını deyib gələn bütün tamaşaçıların qarşısında mən baş əyirəm. Sizlərə uzun ömür, can sağlığı, xoşbəxtlik arzulayıram. Allah razı olsun. Mən xalqımın aşığıyam, demərəm ki, yorulmuşam, həqiqətin cövhərindən, məhəbbətdən yorulmuşam. Gör nələr var harayımda, təcnisimdə, gəraylımda, Dədə Qorqud boylarında axıb-axıb durulmuşam. Xatun, eşqin tükənməzdi, Söz vüqarın yenilməzdi, zirvələrdən inilməzdi. Çünki elə vurulmuşam, çünki sizə vurulmuşam. Ağlayan tək, gülən tək,
qaza, surat elə canlı sağ. Hay harayı, her şey yetən ündü sağ. Hay harayı, her şey yetən ündü sağ. Eşk olsun Cığatel xanıma. Thank you.
olsun Zülfiyyə xanım. Əziz tamaşaçılarımız bilir ki, bizi bugün bu musiqi kollektivini, eləcə mənim özümü bizim gözəl sənətkarlarımız bəzir, gözəl şairlərimiz bəzir. Yəni ki, Pünhan müəllim, hələ bizim yarımız o tayda qalıbdın. Bir gün, əziz tamaşaçılar, yəqin ki, bu aşıq yaradıcılığı deyəndə bunun hər şeirin hamı bilir ki, hansı bir aşıq şeirini oxuyanda, onun bir balaca söhbəti olmayanda elə bir nəsə bağlı qalır. Daha doğrusu Allah rəhmət eləsin, bizim gözəl sənətkarımız Aşıq Xanlar Məhərrəmova deyə həmişə deyirdi ki, hansı bir sözü oxuyub onun bir balaca söhbətini eləməsən, elə bir bancaq pulu qovub çək almırsan, onun kimi bir şeydir. Mən də istəyirəm ki, onun dediyi kimi oxuduğum şeirin bir balaca söhbətini eləyəm. Necə ki, Pünhan müəllim dedi ki, onu bəs nə vaxt açıqlayacaqsan? Onu mən əslində çox yerdə açıqlamışam, ancaq istəyərdim ki, elə mənim adıma düzənlənmiş bu gecədə daha ətraflı açıqlayayım. Bir gün Bakı şəhərinin gözəl şadlıq saraylarından birində toy məclisində idim. Təzəcə toy başlamışdı, bir də gördüm, yaşlı bir kişi yaxınlaşdı, əlində əsa, gözündə də açqı, yaxınlaşdı, dedi ki, hanı Zülfiyyə bala? Mən durdum, səmimiyyətlə görüşdüm. Dedi ki, a qızım, bu toyunu elədiyin oğlan mənim nəvəmdir. Mən də dedim, möhkəm xəstəydim, bugün bu toya gələsi döldüm, ancaq sənin arzunla gəlmişəm, səndən bir xahiş eləyəcəm, gərək o mahnıyı oxuyasam. Mən elə bildim ki, bu daim bu köhnə aşıq havalarından birini deyəcək, ancaq o Hüseyin Arifin sözlərinə bəstələnmiş, bizim gözəl sənətkarımız Bəhram Nəsibovun bəstələdiyi Xatırla mənim mahnısını istədi. Dedim, mənim gözüm üstə oxuyacam, indi ara qarışdı, mən sizə vetdi, yəqin ki, toyda hamıza məlumdur, dana toyda ara qarışır. Saat 11-də dolarda ən qarışıq vaxtı, toyun ən şuluq vaxtı demək olar ki. Bir də gördüm, daim əlindəsə gəlir. Özüm bunu qavaqladım. Dedim, qoy bu məni danlamamış, tez mən bunu qavağına yürüdüm. Dedim, ay dayı, bax elə indi sənin mahnını oxuyacaqdım, sənin mahnın asıydı. Yadımdan da çıxıb, dedi, bə demədim mi, xatırla mənim mahnı soxu. Dedim, sənin necə yaşın var, dedi, 85. Dedim, Allah sana uzun ömür versin. Bu yaşdan sonra kimi xatırlayasan, imkan bir dana qoy toy keçirin. Dedi ki, imkan tap, dedi, bana 5 dəqiqə qulaq as, deyəcəm kimi xatırlayıram. Mənim üçün də çox maraqlıydı. Otdum daimin yanında, indi mənə xırdalayır. Deyir, a qızım, bağışda deyir, məni sən də mənim nəvəm yerindəsən. Mənim, deyir, Dağıstanda cavanlıqda sevdiyim bir gözəl var idi. Elə bilirdim ki, deyir, əsli kərəm, leyli məcnun, fərhad şirin yalandı bizim məhəbbətimizin qarşısında. Bir-birimizdən ayrılmazdıq, talı elə gətdi ki, deyir, o qaldı o tayda, mən də gəldim bu taya. Hələ də, deyir, o məhəbbətlə yaşayıram. Hələ də o istəklə, o arzı ilə yaşayıram ki, son nəfəsdə də olsa gəlib gözlərimi o bağlayacaq. Dedim, valla, sizdə ki, bu məhəbbət var, siz qət ölməzsiniz. Və oradan qaydanda belə bir otayda yarım qalıb deyə, ay Pünhan müəllim, siz qarışığa salmayın, qurban olun. Valla, elə belə yazılıbdı. Elə onu deyirəm, da qadoyalım. Baş üstə. Oradan qaydanda yazdığım otayda yarım qalıb mahnısını sizin hüzurunuzə çatdırmaq. Bunalımdan getmir hara sözlere
çasıldarma. Son nefeste değil çasıldarma. Çok sağ olun. Zülfiyyə xanım, mən çox üzr istəyirəm. İstəyirəm ki, bugün bir balaca biraz kənara çıxaq da. Yəni bu bütün aşıqlar nə bilirlərsə onu deyirlər, eyni proqram olur. Amma bizdə el olmasın, qoy təbirlik olsun. Yəni, əziz dostlar, Zülfiyyə xanım yaradıcı aşıqdır. Yəni bir var ki, saz çalasan, ondan başqa işinə bacarmaq olmur. Bir də var, yazasan, ondan başqa işinə olmur. Yəni Zülfiyyə xanım həm yazır, həm saz çalır, həm də bəstələyir, oxuyur. Yəni bu tam şəkildə yaradıcı aşıqdır. Yəni həmişə meydanlarda sinə gəlib, aşıqlarla dəyişmələr olub. Çünki deyir, bu dünyada işıq görmək, zülmətlərdə ömür sürmək, üzbəüzə cəngə girmək gədə-güdə işi deyil. Doğrudan da üzbəüzə cəngə girmək hər oğlun işi deyil. Nər adamın işidir, nər oğlun işidir. Mən deyirəm bəlkə bu gün aşıqlarımız çoxdur, bir dəyişmək yaradaq, biraz məclis qızışsın, nə məsləhət görürsüz? Laf gözəl olar. Birinci kimi çağıraq? Bilmirəm, mən deyim yoxsa siz deyəsiz? Bəlkə elə bu yaxından bilirsiniz də, yəqin ki, tamaşaçılarımızdan da bilən olar. Bu yaxından bizim bir sənətkar qardaşımızla bir yerdə Ölərəm səndən ötəraq. Ondan belə bir, bildim kimi çağıraq. Ölərəm səndən ötəraq yadıma düşdü. Belə bir yəni albom çıxmışdı. Bəlkə nə məsləhətdir. Vüqar Mahmudoğlu. Buyursun. Axşam xeyir olsun. Xoş gəlmişsiniz hamınız. Zülfiyyə xanım, mən sizə uzun ömür, can sağlığı arzulayıram. Və hamıya bir daha xoş gəlin deyirəm. Bura yığışanlara bu konsert münasibəti ilə hamımızın gözü aldın olsun deyirəm. Xoş gəlib, xoş buyurmuşsunuz. Gözəl bir musiqi ilə sizləri feyiz ayırlayacaq. Buyursunlar. Thank you.
Sağ olun, sağ olun. Ay, çok sağ olun. Her alime alim deme, alim qana qana gerek. Her aşığa aşık deme, aşık yana yana gerek. Her gözelde ağıl olmaz, her söz şirin nağıl olmaz. Her doğulan oğul olmaz, doğan ana, ana gerek. Her kentçiye öz bəhrini, azaflı da söz nəhrini. Kim ki çekir el qəhrini, bağda şana, şana gerek. Bizim şair babamızın, bəstəkar babamızın, azaplı Mikailin yolu ilə gedən, azaplı nəfəsi ilə ətirlənən, azaplı ürəyi ilə döyünən, azaplı qədəm ilə adımlayan Gülara azaplını dəvət elə, böyük məmniyyətlə. Buyursun. Axşamınız xeyir olsun, dəyərli qonaqlarımız və Zülfiyə xanım, təbrik edirəm. Daha böyük, daha böyük yaradıcılıq gecələri arzu edirəm Zülfiyə xanım. Ələsgər çox doğru demiş, aşığı siz nəyə lazım? Baharın ilk müjdəçisi, bülbülsüz gül nəyə lazım? Zamanı dəyişir fələk, əsilzadə qalıb tək-tək, qadın olsa hurmərə şirindir, siz nəyə lazım? Aşıq əli səbir ilə döz, dərdin artıb olsa da yüz, atalar sözdür bu söz. Sona gör siz nəyə lazım? Aşıq elsiz nəyə lazım? Doğrudan da aşıqlar elsiz obasız heç nədir? Ulularımız çox gözəl qeyd ediblər. Zülfiyə xanım bir çox sənətçilərlə üzbəyüz cəngə girib, gözəl deyişmələr oxuyub, gözəl duetlər oxuyub. Onlardan birini də istəyirəm mən bugün burada səsləndirsinlər. Dağlarda qarın olsam, bağçada barın olsam, sevgili yarın olsam, qurbanın olum sənin. Böyük məmniyyətlə, Əflatun Qubadovu dəvət eləyək, bir gözəl duet səslənsin.
aşıkların en küsəyini. Telli borçalı buyursun. Qadın yalım, hələ ora getmə bir bura gəl, xayiş edirəm. Ayıl, ay oba, bir aydı gecəm gündüzüm yoxdur. Bu kız məndən yaman küsüb. Bəlkə bir gün barışarıq, eləmi? Allah yasa verəcək adama. Küsmə məndən gözəl mələk. Gözəli Allah yaradıb. Mənim kimi qullar üçün gözəlləri şah yaradıb. Məzlumları gecə gündüz salıb sonsuz səhralara. Harda sevən Leyli varsa orada bir dərgah yaradıb. Sən mənim bərövşəm, incim, gülümsən. Təbəssüm yaraşır sənə, gülümsən. Yandırıb yaxsan da gülüm, məni sən. Gülüm butağını əyərəm mi heç? Mən sənin qəlbinə dəyərəm mi heç? Barışdıq. Deyə də gəlsin, bilməm deyə anan deyəsən. Deyir, aşıq sinəsi dəmirçi kürəsi kimi olur, qız işdi sömür. Ayda, bəxtən baxıram ha. Məqsəd müəllim o qədər qaradır ki, buradakı cəmatın hamısını qara göstərir. Görsən də orada. Mübarək cəmalın necə gözəldir. Dağlara təptəzə qar düşən kimi. Pünhan, sən mənim yadıma elə düşmüsən, xəstənin könlünə nar düşən kimi. Yar yolunda sızıldaram, göynərəm. Pünhan, pünhan, çırpınaram, döynərəm. Ayə, sən mənim olasan elə söynərəm, kasıbın əlinə var düşən kimi. Şıxlı elimdir Məhəmməd özüm, dosta qarşı məndə müdəm var özüm. Allah cavanlıqda yaxşı görmüyüb gözüm, bax bu çıxmışlara tor düşən kimi. Kənə deyim, ayə qaddan alım, de gəlsin. Birində mən deyim, sonra keçərsən ora. Yox, keçməyəcəm, sürüyəcəm. İlahi, belə də gözəl olarmı? Kimdi qələm çəkən, nə gözəl çəkir. Üz-üzə göz-gözə sehirlənmişik, nə mən göz çəkirəm, nə gözəl çəkir. Güney gözlüm, gözəllikdə bircə sən. Bu güllükdə bir mən olum, bircə sən. Gül üstündə arıya bax, bircə sən. Gör gülün nazını, nə gözəl çəkir. Gəl salma Məmmədi gözündən gözəl. Az gözüm gözümü görüb gözündən gözəl. Mən ölmüş ninniyimin daha gözəl. Nə bir könül doyur, nə gözəl çəkir. Az sazı qoyma yerə sən Allah. Ay Pinham, səni sənsiz sevəcəyəm elə sənin aşığına. Sənsiz sənin olacağım elə sənin aşığına. Aya, üzüyündə qaş olacağım, gözlərində yaş olacağım, yolun üstə daş olacağım elə sənin aşığına. Mən özüm elçin olacağım, ata anandan alacağım, eşqin sultanı olacağım elə sənin aşığına. Dəmdəzgahlı toy olacaq. Aşıqlar meydan alacaq. Bax, Pünhan müəllim bəy olacaq. Bax, elə sizin aşığınıza. Gəlin, Pünhanı bir dənə alqışdı. Yağın qatdan alın. Nətər dedim, hə? Əla dedim. Əla qoy birində mən deyim. Paydiyot. TV ilə paydiyot. Deyir, müjdələrlə gələcəkdir illər sənin acığına. Daha əlvan açacaqdır güllər sənin acığına. Qəm yağışı yağmayacaq. Kədər məni boğmayacaq, inan ki ağarmayacaq tellər sənin acığına. Demə eşqim sönəcəkdir, gələcək bir görəcəkdir, az valla məni sevəcəkdir, ellər sənin acığına. Güneş gözlərindən öpmək istəyir səni, o günəşə qıskanıram mən. Külək saçlarına səpmək istəyir səni, o küləyə qıskanıram mən. Axar sular kimi axma sən Allah, canımı odlara yaxma sən Allah. Baxma... Bax bu Zülfiyyə xanıma, baxma sən Allah, səni bu Zülfiyyə qıskanıram mən. Nətər dedim, qoy bir dənə də bayatı deyim, sonra keçək saza. Əzdinəm ya Tanrı, ya Peyğəmbər ya Tanrı. Xoşun gəlir bəri dur, xoşun gəlmir ya Tanrı. Nətər dedim, mən gedim sən keç saça. Mən deyim, gedim sən keç. İki qəlbin işığında yol gedən zülmət çağı dağlar aşar yorulmaz. Yollarını bürsə də duman, çən, iki durna uçar qoşa, yorulmaz. Ağac olsan, budağında mən varam. Budaq olsan, yarpağında mən varam. Mən səninlə bu sənətdən doymaram. Sel özünü vurar daşa, yorulmaz. Görürsən mi buludların selini? Gəlib tutdu budaqların belini. Əlini ver, sənət dostum əlini. Əl kəldən bərk yapışa, yorulmaz. Eşk olsun, müvəffəqiyyətlər. Keç meydana. Bu almanın parası, yedim qaldı parası. Dalını səndir. Sən mənə deyirsən ki, getmə da. Biz başqa dünyanın adamları yox. Burax çıxım gedim, aman günüdür. Uğursuz bir eşqin qurbanları yox. Burax çıxım gedim, aman günüdür. Məhəbbət olunmaz axı bu qədər.
Sən məni kərəm tək yandırma hədər. Əsiri hərdən də azad edərlər. Burax çıxım gedim. Aman günüdür. Bir səhv elədik nədə bilmirəm. Sən azad etsən də gedə bilmirəm. Mən ki səni xoşbaxt edə bilmirəm. Burax çıxım gedim. Aman günüdür. Patron peşman oldu işte. Zülfiyə xanım, qadan alım. Mən səni təbrik eləyirəm. Allahın nə gözəl əməlləri varsa sənə qismət olsun. Çünki sənin özün, həm özün gözəlsən, həm də sənətin gözəldir. Kim Zülfiyə xanımı onun sənətini çox sevirsə də möhkəmdən əl çalsın. Amma görüm hansı tərəf möhkəmdən əl çalar, ha? Ay da Zülfiyə, gör sənə nə qədər çox istəyirlər. Mən sənə Zülfiyə xanım, bax, böyük saraylarda sənin konsertini arzulayıram. Ancaq sənə bir də can sağlığı arzulayım. Çünki can sağ olandan sonra hər şey eləmək olar. Məsələn, arvadla kurorta getmək olar, Mercedes almaq olar, hər şey eləmək olar. Düzdür, qadan alım, Məqsəd müəllim. Nətər dedim. Ona görə də sənə bir şeir deyəcəm. Ömür boyu duaçınam, ay Zülfiyə. Allah səni fənahında saxlasın. Oruç tutub namazını qılmışam, Allah səni fənahında saxlasın. Hər qaşında Quranın bir ayəsi. İnsanlıqdır sevilməyin qayəsi. Üzərindən çəkilməsin sayəsi, Allah səni fənahında saxlasın. Tur dağında Musanın tur eşqinə, Məhəmmədin alnında nur eşqinə, Quran, İnci, Tövrət, Zəbur eşqinə, Allah səni fənahında saxlasın. Nə Allaham, nə bəndəyəm, nə dinəm. İcazəsiz nə danışam, nə dinəm. Vaqif demiş sən ey məhkəm mədinəm. Allah səni fənahında saxlasın. Belə gülü hər gülistan bitirməz. Hər torpaqda bu neyməti yetirməz. Zəlimxansız dünya bir şey itirməz Zülfiyə. Hər ikimizi Allah fənahında saxlasın. Nətərdir. Sağ olun, xoşbəxt olasınız. Hay Hazarat gedənə bax gedənə. Hey!
Çok sağ olun, çok sağ olun. Təbrik edirəm Zülfiyə. Əziz dostlar, bizim bugünkü ziyafətimizdə Aşıq Fərim Əzizin üzvləri əyləşib, şairləri əyləşib. Mən istəyirəm şairə xanımı Zöhrə Xəlilini bura dəvət edeyim. Onun da təbriki var, onun da səsini nəfəsini eşidək. Hər kəsən öz ürək sözünü desin. Böyük məmnuniyyətlə. Çox sağ olun. Axşamınız xeyir olsun. Zülfiyə xanım, mən sizi təbrik edirəm. Bundan da böyük saraylarda böyük konsertləriniz keçsin. Amma bir xahişim var. Biz səni o qədər öyrənmişik ki, sənsiz şeir deyə bilmirik. Bəlkə siz özünüz sazda nəyisə ifa eləyəsiniz. Mücüzəli bir simdirsə, barmaq deyil, tilsimdirsə, sevənlərə bir himdirsə, qiyamət var. Ay Zülfiyə, dilə gəlir kündə közdə, deyəmirəm yanır sözdə, dur boylan bax, hər bir gözdə şikayət var. Ay Zülfiyə, baxışlardan yaş sellənir, saz ağlayır, sim güllənir, o simlərdə kim dillənir, rəvayət var. Ay Zülfiyə, zülmətlərdən danın aldın, sevənlərdən canın aldın, sən sevənlərdən qanın aldın, sən Zöhrənin canın aldın, cinayət var. Ay Zülfiyə, çəkdim için için, gecə ağladım, sən saza söylədim, mən deyəmədim, dərd əziz tutdum, coşdum, çağladım, sən saza söylədim, mən deyəmədim, sən qəlbdə yer tutdum, göynəsəm belə, bacardın, gəmini qoşursan selə, qaldıra bilmədin, yüklədin telə, sən saza söylədin, mən deyəmədim. Eşqim də cücətməz itən arzımı, daşlarda göyərib bitən arzımı, pünhan saxlamışam ötən arzımı, sən saza söylədin, mən deyəmədim. Sərsəri dolandım haralarını, üst-üstə örtmüşəm qaralarını, qəlbdə göz-göz olan yaralarını, sən saza söylədin, mən deyəmədim. Zöhrə, kimə deyim, tutar, yaxalar, könlümə bağladım, duyan yuxalar, anama demədim, dərdi çoxalar. Ay Zülfiyə xanım, sən saza söylədin, mən deyəmədim, mən deyəmədim. Çəşəmədim o gözəldi, o gözəl, nə gözəldi yar qadası, öldürür zaman balası, nə gözəldi yar qadası, öldürür zaman balası.
yaşamadım o gözaldı bu güze. Ne güzeldi yar kadası, öldünüz zalim balası. Ne güzeldi yar kadası, öldüm ay zalim balası. Onlar birbiriyle girirler bese. Sevdan güzeller verir sese. Onlar birbiriyle girirler bese. Geçizde danşı gelsin meclise. Onlar desin o güzeldi bu güzel. Onlar desin o güzeldi bu güzel. Ne güzeldi arkadaşı. Vallahi elə Zöhrə xanım çox gözəldir. Sən elə bizi öyrədirsən ki özü. Axı biz qərar tutub bir yerdə otura bilmirik. Ay Zülfiyə xanım. Taleyin qisməti rast saldı bizi. Yolumuz hardasa qırılacaqsa, itirəcəksə bir-birimizi, xatirəm yadında qalmayacaqsa, bu əllər mənimki olmayacaqsa, sən Allah özvə öyrətmə məni. Hicran qoxusu ilə göynətmə məni. Əlimi əlinə öyrətmə belə. Gözümü gözünə öyrətmə belə. Üzümü üzünə öyrətmə belə. Öyrətmə özü, öyrətmə mənə. Mən biraz baharlı budaq kimiyəm. Biraz da sadəlöv uşaq kimiyəm. Bala anasına qovuşan kimi, leylək yuvasına yoğuşan kimi, arı gül çiçəyə uyuşan kimi, mən də adama tez yoğuşanam, sevgi ateşində tez alışanam, amma ki dönməyim çox çətin olur, sevgidə sönməyim çox çətin olur. Öyrətmə özü, öyrətmə mənə. Bu sevgi dərd kədər yığdı ömrümə. Vədəsiz yağış tək yağdı ömrümə. Ömürlük yaradı, dağdı ömrümə. Niyə öyrədirsən özünü mənə? Vaxtsız məhəbbətim payı bilinməz. Bu eşqin qışı ilə yayı bilinməz. Onsuz da dərdimin sayı bilinməz. Niyə öyrədirsən özünü? Bəlkə gözləmirdi bu xoş görüşü. Yaman qəribədi dünyanın işi. Heç vaxt yollarında dayanmadığım, heç həndəvərində dolanmadığın gəlib sənə birdən nə şirin olur. Ömrünün içində ömür doğulur. Bu şirinim acı olacaq isə, bir qismət çiçəyimiz olacağı isə, öyrətmə özü, öyrətmə məni. Könlümdə yerim var qopbaz yerindən. Bir əkiz ləçəyi, haça budağı ayırmaq olmursa biri-birindən, bizi də ayırmaq çətindir axı. Öyrətmə özü, öyrətmə məni. Allahsız, qibləsiz yetər bu zülüm. Ölüm versən mənə vaxtsız bir ölüm. Sənsiz qalacamsa axırı bir gün. Niyə öyrədirsən özünü mənə? Niyə öyrədirsən özünü mənə? Yox buna taqətim, yox buna tabım. Əlimi əlindən üzmək əzabım. Sonra bu əzaba dözmək əzabım. Yoxsa da könlümün sınıqları var.
Hicranın köz basmış yanıqları var. Mənim dərdlərimin ayaqları var. Harda olsa gəlib tapacaq məni. Yaxıb yandıracaq bu ocaq məni. Gəl məni özünə öyrətmə belə. Əlimi əlinə öyrətmə belə. Gözümü gözünə öyrətmə belə. Öyrətmə özünə. Öyrətmə məni. Çox sağ ol. Öyrətmə özünə. Öyrətmə məni. Eşq olsun. Zülfiyyə xanıma eşq olsun ki, bu temanı mənim yadıma saldı. Çox sağ olun. Hə, əziz dostlar. Böyük məmnuniyyətlə mən istəyirəm Zülfiyyə xanım əyləşsin öz taxtı tacında. Bizim bir balaca Zülfiyyəmiz də var. Yəni adətən eloba arasında həmişə deyiblər ki, Zabul ağabala, bir balaca ağabala olub. Və yaxud dədə ləskər deyiblər, bir balaca ləskər olub. Dədə ədalət deyiblər, bala ədalət olub. Bala Zülfiyyə də var. Mən böyük məmnuniyyətlə, amma istəyirəm ki, əvvəlcədən siz onu ürəkdən alqışlayasınız və mən Əsmər balamızı dəvət edeyim, Bala Zülfiyyəni dəvət edeyim, buyursun. Eloba arasında Bala Zülfiyyə kimi tanınan Əsmər balamız buyursun. Alqışlayan əlləriniz var olsun. Saz özündən böyükdür, Allah saxlasın. Deli öldür.
biz iki dəlin yıldı paşam qıymən eyva sana eyva sana eyva sana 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 paşam qıymən eyva sana eyva sana eyva sana. Aziz dostlar, mən istəyirəm bir şairə xanımı bura dəvət edim, onun bir şeirini deyim, ondan sonra mən meydanı verim ona. Böyük məmniyyətlə mən bir şeyə qeyd edeyim. Ulu Məmməd Araz yazır ki, ömür də bir borçdur, 50 il, 100 il. Bədbəxtdir az yazıb çox yaşayanlar. Şair dost, ömrünü yaşında deyil, gördüyün işlərin özündə axtar. Yaşının az olmasına baxmayaraq sənət aləmində gözəl şeirlər yazır. Böyük məmniyyətlə Nazilə Səfərli buyursun. Sizin alqışlarınızın sədalı altında xahiş edirəm. Gəl birlikdə seyrə çıxaq. Allanan laləyə baxaq. Yerə vurub min naxışı səpələnsin yaz yağışı. Gizlənməyə yer axtaraq. Mən yağışa, sən mənə bax. Başdan başa su içində dadaq tamın öpüşün də. Ova çıxmış ovçu sayaq, kahada ocaq qalayaq isinmək üçün küsöyündə. Mən ocağa, sən mənə bax. Sonra yağış dayananda, göy qurşağı boylananda, durduğumuz yerdən çıxaq, islanmış. İslanmış paltarı sıxaq. Oğrun oğrun gün çıxanda, mən günəşə, sən mənə bax. Böyük məmniyyətlə Nazilə Səfəri buyursun. Zülfiyə xanım, sizi ürəkdən təbrik edirəm. Allah sizə bütün xoşbəxtlikləri verdiyi qədər də bütün qabiliyyətləri bağışlayıbdır. Zülfiyə xanımın sənəti ilə bərabər onun etikası, onun qabiliyyəti, onun xanımlığı, onun yerişi, onun duruşu, onun qaməti, onun zəkası bütün sənətinlə bərabər ömrü boyu yol yeriyir. Bəlkə Zülfiyə xanımı sənətindən də qabaq onun qadınlığı, onun ehtiyatlılığı, onun gözəlliyi məşhur eləyibdir. Sizdən çox xahiş edirəm, Zülfiyə xanımı mənim xətirimə ürəkdən alqışlayasınız. Deyirlər, qızların gözü ac olar. Ata verdiyi pay başa tac olar ata ocağına getdiyim zaman. Qənimət bilərəm bir içim suyu. Qənimət bilərəm bir kiçik payı. Qovuşar könlümün harayı, hayı ata ocağına getdiyim zaman. Anam qucaqlayar bağı, bağçanı. Doldurar xurcunu, yığar buxçanı. Soruşmaz abala, bə sənin hədiyən hanı ata ocağına getdiyim zaman. Evim saray olsa, xaniman olsa, pulum xəzəl olsa, sel saman olsa, qoparıb gətirirəm bir güman olsa ata ocağına getdiyim zaman. Töyük yumurtlayar pişik də gülər, İt də naz eləyər, keşikdə gülər, aya qapıda, bacada, eşikdə gülər ata ocağına getdiyim zaman. Nə qatıq qoyaram, nə süd qoyaram, nə tikə qoyaram, nə ət qoyaram. Atamı, anamı, laf mat qoyaram ata ocağına getdiyim zaman. Yanağım allanar, üzüm də doymaz. Şeirim də, nəğməm də, sözüm də doymaz. Ay Nazilə, neynim, gözüm də doymaz. Ata ocağına getdiyim zaman, ata ocağına getdiyim zaman. Çox sağ olun. Bilirsiniz niyə bu şeiri dedim? Bu möhtəşəm saray bizim ata ocağımızdır. Sazımızın laylası, beşiyi, bələyi hamısı burada yoğrulduğuna görə, bütün aşıqlar burada toplandığına görə, bu möhtəşəm saray bizim ata ocağımız sayılır.
Dərman olar yüz yarası dərinə. Zalim qızı yüz pikə yüz bürünə. Xanım olmaz hər gözəldən ərinə. Tamaşadır, gözəllik seyranıdır. Allah bu ceyran hara ceyranıdır. Tilsimdir mi sındıra bu, sına bu. Günəşdir mi yandıra bu, yana bu. Çox cavanı salacaqdır qana bu. Sanki kainatın göhər kanıdır. Allah bu ceyran hara ceyranıdır. Vurğunuyam o ateşli gözlərin. Əsiriyəm kəmənlərin, düzlərin. Hay nazilən, məna dərin, sözlərin. Bir mələkdir, gözəllər sultanıdır. Allah bu ceyran hara ceyranıdır. Eşq olsun aşıq Zülfiyyə. Eşq olsun aşıq Zülfiyyənin gözəl ansamblinə. Eşq olsun saz sevənlərə. Çox sağ olun. Thank you.
sağ olun. Çok sağ olun. Çok sağ olun. Bu çəmənin çiçəyi, açıb gönçə ləçəyi, tamadıya qurbanı olsun aşıqların göyçəyi. Nətər dedim, hə qadan alım, hə əla. Hər xalqın sevimli musiqisi var. Bizim xalqa çox əzizdir muğamat. Hər xanəndə üzə bilməz qoynunda dalğalanan bir dənizdir muğamat. Sən üsyan eləyən çarigaha bax, Zabulda, seygahda, dərdə, aha bax, nadanlar nə bilsin nədir muğamat? Qanan üçün misilsizdir muğamat. Gileyli bəylər, yandım mizrap həvəsində, min məna var tarkamanın səsində, alimin könülün zəngüləsində dolanıb dünyanı gəzdi muğamat. Azərbaycanımızın milli musiqisini bütün dünyada tanıtdıran Respublikanın əməkdar artisti Könül Xasiyeva. Bu arada fürsətdən istifadə edib bütün gələn qonaqlarımızı salamlayıram. Hamınıza xoş əhval ruhiyyə arzulayıram. Zülfiyyə xanıma da arzum budur, uzun ömür, can sağlığı arzulayıram. Hacıya öz minnətdarlığımı bildirirəm bu xeyirxah işlərinə görə. Allah ona can sağlığı, uzun ömür versin ki, həmişə sənətimizin keşiyində, sənətkarların keşiyində sözün həqiqi mənasında hacı ayıq-sayıq dayanıb. Bir gözəl alqışlar arzulayıram hacının şərəfinə, ünvanına. Zülfiyyə, səni bir daha təbrik edirəm və sənin şərəfinə bir gözəl mahnı ifa edirəm. Gözəl ansamblı salamlayıram və tarda məni müşahidə edəcək Məhbub Məmmədov. Əhvalıma sübhə qədər tarım məni Sızlayır Əhvalıma sübhə qədər tarım məni Təhcə tarım dünyayır Qara günlərdə dildarım məni Çox vəfalı dostlarım vardı Yaman gün gələcəyim Çox vəfalı dostlarım vardı Yaman gün gələcəyim Tardan özgə qalmayıb Yari vəfadarım məni Yer tutup gəm xanədə qıldım fəramışa öləmi Mən tarım gəm xarı oldum, tar gəm xarım məni Aşman aldı kənarından Ay üzdü yarımı Aşman aldı kənarından Ay üzdü yarımı Yaş dökəyib Sübhə kimi Bu çeşmi xumbarım məni Könlümün ta bu qərarı söylədi Könlümün
gözyaşımdan başka yoktur dürmü şehvarım benim. Aman aman, naman aman, naman aman, yarın aman, aman aman, aman. Buradan bir ceylan geçer, geçer yaram geçer. Buradan bir ceylan keçi, keçeri yaram keçiye. Sevgilim gel görüşeye, vakti tür zaman keçiye. Sevgilim gel görüşeye, vakti tür zaman keçiye. Kara göz yarım beni ehdimil karım beni sensiz yaşayabilmerem sensin baharım beni sensiz yaşayabilmerem baharım benim. Gün gelir bayatar gider, dudalar katayar gider. Gün gelir bayatar gider, dudalar katayar gider. Vefalı yaraya can kurban, bir vefaya tar gider. Gittim bilinmedi mekanın yeri. Olsun ki kama yetti diləyim. Oxu könül ecazına baş əyim. Zəngüləni ürəyimə çiləyim. Ondan bir qəb xoş xatirə saxlayım. Oxu könül mən də coşum çağlayım. Yığılıb mədsə anlayan duyan, çətin ki tapılar səsindən doyan. Cəhcəhindir bülbülləri mat qoyan, o cəhcəhdən mən bir çələnc bağlayayım. Oxu könül, oxu könül, oxu könül, mən də coşum çağlayayım. Sağ ol, Məhdun, sağ ol. Hasretim bir hayal kimi.
Çok sağ olun, şefkarım. Sağ olun. Özgürlüğü daha tebrik ederim. Vallahi bu sənətin karşısında heç bir söz demeye ihtiyaç yoxdur. Sadəcə olaraq alqışlar bunu sübut edir. Könül xanım çox sağ olun. Dərin minnətdarım bildirirəm. Dostlar, mən əvvəlcədən də qeyd elədim ki, Zülfiyyə xanım sənət dostları ilə bir çox duetlər oxuyub. Çox populyar bir duetlərdir. Həmişə xalqın nəğmə yaddaşında qalıb. Dilimizdə ballaşır o duetlər. Zülfiyyə xanım, zəhmət olmasa sazla birlikdə meydana gəlin. Saz götürüb aşıqlıqdan dəm vuran. Sənət meydanda dözmək çətindir. Elobada, toy düyündə, mağarda, ələskər tək inci düzmək çətindir. Mühəndis eşqinə, əzminə görə uçulmaz bənd vurur coşqun sellərə. Sərçə də baş vurur dayaz göllərə. Dərin dəryalarda üzmək çətindir. Əhməd, bu peşə ki var deyildir papaq gündə bilirsin ciyyətdə olanaq. Sehirli mizrapla quru sim çalmaq, sazı pərdə-pərdə gəzmək çətindir. Doğrudan da bu sənət çox çətindir. Mən istəyirəm populyar müğənnimiz Əflatun Qubadovu dəvət edin bura böyük məmnuniyyətlə. Çünki bir duet səslənəcək. Hər mahaldan gəlsin səsin. Nəğmələrin tükənməsin. Ay Əflatun, bu həvəsin toxunmasın, daşa dəlsin. Oxu nəğmən xoşa gəlsin. Qoy səsinin zili, bəmi yürəklərdən silsin qəmi. Könüllərin sarı simi duyğulanıb coşa gəlsin. Oxu nəğmən xoşa gəlsin. Neynirsən kimin yarıdır? Görmürsən ki havalıdır? Öz elimin maralıdır. Arzularım başa gəlsin. Oxu nəğmən xoşa gəlsin. Pünhan coşub desin şeirin. Toyduyundur sənin yerin. Hamı görsün övlad xeyrin. Bəy gəlinlə qoşa gəlsin. Oxu! Oxu qardaş, nəğmələrin xoşa gəlsin. Çox sağ ol Pünhan. Var olsun Zülfiyyə bacımız, eşq olsun. Bu gözəl duyetimiz, yəni bütün Azərbaycanda populyar olan bir nəğmədir. De görüm, kimin yarısan?
ki sular sonasıyam. Bir budala dolasıyam. Şehrin senin olasıyam. Şehrin senin olasıyam. Demerem kimin yarıyam, demerem kimin yarıyam. Demerem kimin yarıyam, demerem kimin yarıyam. Demerem kimin yarıyam, demerem kimin yarıyam. Senin yarına, ben tekçe senin yarına, ben tekçe senin yarına. Ne görüm kimin yarısan? Ben tekçe senin yarına. Ne görüm kimin yarısan? Ben tekçe senin yarına. Ne görüm kimin yarısan? Ben tekçe senin yarına. Çok sağ olun. Çok sağ olun. Yeri gelmişken ben deyim. Neçə ki imkan yaranıb da. Mən istəyirdim axırda deyəm, ancaq elə məqamdır gəlib ki, mən bugün məni dəstəkləyən bütün tamaşaçılara dərin təşəkkürümü bildirirəm birinci növbədə. Sonra bayaq Könül xanım da dedi onu, Hacı müəllimə mən öz təşəkkürümü bildirmək istəyirəm ki, bütün istər müğənnilər olsun, istər aşıqlar olsun, hamısını el obaya birinci növbədə tanıdan, Yayan Hacı müəllimin studiyasıdır, yəni Səbuhu studiyası. Və həmişə Nazilə xanım da gözəl dedi. Valla, mən fikirləşdiyimi məndən qabağa düşür deyirlər, mən nə qarım idi. Mənim beynimdə olanlar hansı ki, axırda mən demək istəyirəm ki. Sən də məndən qabağa deyirdin, mən tələsmirdim hələ. Elə mi? Zərəli yoxdur, ona bir-bir olaq. Demək, bugün məni dəstəkləyən bütün sənətçi dostlarıma dərin təşəkkürümü bildirirəm. Musiqiçi qardaşlarıma təşəkkürümü bildirirəm. Şairə bacılarıma təşəkkürümü bildirirəm. Allah hər birindən razı olsun. Deyilən mahnılar oxunacaq. Bir dənə başları telistiflər, bir də Yanıq Kərəm. Yanıq Kərəm axırda olacaq yəqin ki. Ancaq Hacı müəllimin xüsusi tapşırığı var. Gələk o mahnını mütləq oxuyum. Gülay qızım mən qocaya bir də gül. Ancaq Hacı müəllim, mən bilmək istəyərdim ki, kimsə gülüb mü elə deyirsiniz, yoxsa nətər? Yox, siz özünüzə götürməyin, qajirinə. Zülfiyə xanım, ağ saslara dəyirdi gözü. Məqamdır, Hacı müəllim gəlsin. Sən Allah bir bura gəl. Mən tələsmirdim, heç indi də tələsmirəm. Ulu Məmməd Araz yazır ki, yaxşılıq neçə min ilməli hana. Nəsildən nəslə qalan varımız Fəqət yaxşılığı başa qaxana kişi deməyibdir babalarımız Hacı elə bir oğuldur ki Azərbaycan musiqi dünyasını yaşadır Və hamıya arxadır bütün sənətçilərə köməkdir Və yaxşılıq eləyir heç vaxtı təmənna ummur Söhbət qocalıqdan düşdü getmə qardaş deyəni Sən elə bilmə qocalmışsan getmirsən Bu qamətdə şəst olan qocalmaz Ömür boyu sən yaxşılıq etmirsən Yaxşılıqla qəst olan qocalmaz Bir ürək sözü denən, sonra mən bir kəlmə söz deyəm, Zülfiyyə xanım oxuyacaq. Mən Zülfiyyə nə arz edirəm? Can sağlığı. Can sağlığı olsa deməli, həyatda hər şey var. Bir də onu arz edirəm ki, gün o gün olsun ki, Zülfiyyə xanımın böyük konsertin Heydər Əliyev Sarayda verək və bütün tamaşaçıları orada toplayaq. Sağ olun. Sağ olun, Hacı müəllim. Çox sağ olun. Ah, saslara dəydi gözüm. Baxdı oğlum, baxdı qızım.
min sualla dindi sazım. Bu nə qardır, bu nə boran, doğrudanmı qocalıram? Ötən günlər dönməz geri, nə tez açdım zirvələri. İndi budur pillələrim, mən qalxıram aram aram, doğrudanmı qocalıram? Azaldıqca nur gözümdən, nalə qopur hər sözümdən. Tükəndisə güz dizimdən, xəyallara mən dalıram, doğrudanmı qocalıram? Toplasaq da min gülçək, arzu sonsuz ömür gödək. Geri dönən gəmilər tək sahillərə yan alıram, doğrudanmı qocalıram? Doğrudanmı qocalıram? Amma valla sən qocalmamışsan. Çünki sən həmişə musiqilərin arasındasan və istəmirsən ki, Azərbaycan musiqi dünyasını bütün dünya tanıdasan. Buyursun Zülfiyyə xanım. Başqa çayın kənarında getmə, getmə, qocalar mı? Şaxta boran qabağında sinə gələn qocalar mı? Zəncirdən təzə kəndə dolayları hər enəndə məxmər kimi göy çəməndə bardaş quran qocalar mı? Akəm sağat yaz dəftərə, nə gözəldi bu mənzərə, burada gəzən şux dilbərə meyil verən qocalar mı? Gəl kədər əlindən qocalır insan, kişilik qocalmır, qeyrət qocalmır. Ömrüm sona yetən qartal ömrüdür, dağlarda qıy səsi heyrət qocalmır. Ömrüm baharında qış ağarsa da, torpaq qurot tutub daş ağarsa da, yaş əlliyə çatıb baş ağarsa da, ürəkdə dəyanə sürət qocalmır. Alqayda məni dinləyin biraz, axarım kür çayı, niskilim araz, yatağım şeiriyat, varım telli saz. Evdə hörmətim var, hörmət qocalmır. Eşq olsun elə arasında hörmət olan oğlanlara. Günay kızım ben kocaya bir de gün. Günay kızım ben kocaya bir de gün. Hatta araba beni büküne öz batır. Hatta araba beni büküne öz batır. Gülünce de bol hudaya bir de gün. Gülünce de bol hudaya bir de gün. Gül gül günay kızım ben kocaya bir de gün. Gül gül günay kızım ben kocaya bir de gün.
gedey Məmməd Əli, dur gedey Məmməd Əli, dur gedey gedey. Şirin canım düşer oda, baş sarı tel çalınanda. Ötüb keçen düşer ya da baş sarı tel çalınanda. Zülmətləri yara yara, sinem üstə vurar yara. Salam çatar nazlı yara, baş sarı tel çalınanda, baş sarı tel çalınanda. Karaydalar, karaydalar.
derdim gördüm al bala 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 ay derdim ay. Ay size değil nasıl derdim var ay dağlar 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 var ay olsun. Bugün Azərbaycanımızın nəinki müxtəlif dilbər güşələrindən, o cümlədən Azərbaycandan, kənardan, Sankt-Peterburqdan da təşrif buyuran Elman qardaşımız, Vürqar qardaşımız burada əyləşiblər. Bir çox dilbər güşələrdən təşrif buyurublar. Məmməd Araz ilə desəm, yəni aramızda ağıllı var, naşı var, hər kəsənin atmaq üçün daşı var. Başsızın da başı üstə başı var. Bu dünyanın hər bir işi ölçülüb. Min illərdir, illər itir, ay durur. Min illərdir, oxlar uçur, yay durur. Hər kəsə nə tale verən pay durur. Bu dünyanın hər bir işi ölçülüb. Şükür Allaha ki, bu məclisin hər bir şeyi ölçülüb, biçilib. Və istəyirəm ki, Pərvanə Zəngəzurunu mən dəvət edeyim. Böyük məmniyyətlə, onun da ürək sözü var. Ondan sonra biz tələsmədən davam edək məclisimizi. Buyursun. Mən də bütün deyilən xoş sözlərə qoşuluram. Zülfiyə əzizim, sənə həyatda ən gözəl nimət olan ailə saadəti arzuluyram. Və elə bu şərəfə bir məhəbbət şeiri deyim. Məndən məhəbbəti soruşan gülüm, köksümdəki saf ürəkdir məhəbbət. Onun sorağı ilə düşmə çöllərə, bir gün özü gələcəkdir məhəbbət. Oyuncaq olmayıb o saxta dilə, uymayıb fitnəyə, düşməyib felə. Meylini salmayıb hər açan gülə, heç solmayan bir çiçəkdir məhəbbət. Dünyada əvəz yox düz ilqarına, sevən gərək sadiq ola yarına. Səndən də keçəcək övladlarına qarşındakı gələcəkdir məhəbbət. Könüllərdə dan eyləyər axşamı, sevən ürəklərdə yandırar şamı. O yaşatdı fərizə ilə ilhamı, dastan olan bir gerçəkdir məhəbbət. Demə gözü kördü, demə gözü kördü adam aldadır. Acısı da pərvanəyə baldadır.
biraz səbret, gözəl günlər yoldadır, saf arzudur, pak diləkdir məhəbbət, qismətinə güləcəkdir məhəbbət. Zülfün edib simlər ilə dolaşıq, ay zülfiyə saz sinənə yaraşıq. Nə olmuşsan telli sazla sarmaşıq, belə sevgi olmaz qız kərəm eylə. Əsli sorağı ilə düşdü dağlara, tuş oldu Ərzurumda borana qara. Kərəmi bu qədər yandırma barı, gəlib fəsli bahar, yaz kərəm eylə. Ruhani çalanda verdin hökümü, ruhani çalanda verdin hökümü, əllərin mi pərdələrin hakimi? Amandır, insaf et mən mühakimi, çəkmə belə dara, qız kərəm eylə. Telli sazdır Turan elin dost edən, baş sarı tel ürəyimi məst edən. Dil qəmidir pərvanəyə qəst edən, belə zülüm olmaz, saz kərəm eylə. Məni çəkmə dara, qız kərəm eylə. Çox sağ olun. Əbülfət Qəmgin yazır ki, Tovuzumun gül balası Zülfiyədir, Zülfiyədir. Sazın mahir ifadçısı Zülfiyədir, Zülfiyədir. Böyük məmnuniyyətlə buyursun Zülfiyə xanım bir daha. Və Vüqar Mahmudoğlu buyursun, gözəl bir deyişmə səsləndirək. Tamaşaçılardan bir söz soruşum. Yorulmayıblar ki? Yorulmayıbsınız ki? Yüz zəif gəldi, deyəsən yorulublar. Sen
davası. Sensem yüreğimin genç elaması. Ben kazanam bu dermanaya ceyran. Etmemeli sen divanaya ceyran. Ben kazanam bu dermanaya ceyran. Etmemeli sen divanaya ceyran. Kömrümü özgeye açanlar beri, icranın şerbetin içenler beri. Kömrümü özgeye açanlar beri, icranın şerbetin sen beni eğer bilmirsen mi haşanlar beni eğer bilmirsen mi haşanlar beni hayal oldu bir salda mı ayrılman unut beni unut beni ayrılman hayal oldu bir salda mı ayrılman unut beni unut beni ayrılman ne kazanan bu derman ayrılan unut beni unut beni ayrılman. Çok sağ olun. Eşk olsun. Yani Aşık Mehmet'in güzel bir nəğməsi səslənir belə arasında. Aşık Mahmud'un, üzr istəyirəm. Şirvan torpağının nəhəng aşıqlarından biridir. Söz istəsən zər dəyərli, yol et Şirvana, Şirvana. Görmək üçün var bəhəri, yol et Şirvana, Şirvana. Ulu Xaqaninin yurdu, sözdə möhkəm qala qurdu. Batmaz ona heç bir ordu, yol et Şirvana, Şirvana. Eşk olsun. Vüqar, buyur. İftidardan pak yarandım. Haq buyurdu ali məni. Ağıl şuur zəka verdi. Eyləmədi xali məni. Məxluqata şah eylədi. Hər sirdən agah eylədi. Böyük bir günah eylədi. Tutdu da zavallı məni. Atıldım dünya üzünə. Düşdüm tamahın izinə. Çox şirin dəydi gözümə, çəkdi dünya malı məni. Bilmədim gəldiyim məkan. Tövbə üçün verildi imkan. Əl çəkmədi şəri şeytan, aldatdı xoş halı məni. Tapın Aşıq Mahmud, haqqa tapın. Haqqa haram, yoldan satın. Tövbə üçün açıqdır qapım. Tanrım, et dualı məni. Allah Taala sizləri dualı eləsin, dualı olasınız. Gözəl bir Şirvan havası ilə sizləri peycadır. Güzel olur talep et.
Eşk olsun, sağ olun, eşk olsun. Bu kadar sağ ol kardeşim. Dərin minnətdarımı bildirim. Əziz qonaqlar, Zülfiyə xanım, qadı oyalım, gəl meydana. Dostlar, sözsüz ki, sənət aləmində, aşıq sənətində Zülfiyə xanımın möhürü var. O da ki, yanıq kərəmidir. Ay Zülfiyə, başla zilə. Qoyma əl əldən üzülə. Elə oxu bir səsinlə min könüllər pərvaz olsun. Keç cəngiyə, sarı telə, aydan aya, ildən ilə, köşdən kökə, tildən telə, sənətə etiram olsun. Hüseyn Arif, daha nə qəm? Əldə qələm, dildə dilgəm. Unutulsa yanıq kərəm, nəsillərə haram olsun. Saz dindirir, saz dindirir. Rusiyadan təşrif buyurmuş qonaqlarımızın, Vüqar qardaşımızın, Elman qardaşımızın o dostların şərəfinə yanıq şərəmi səslənir. Bütün dostların şərəfinə. Ay Zülfiyə, mizrabını vur telə. Könlümə bir yanıq şərəmi düşür. Od vurub cismimi gəl döndər külə. Könlümə bir yanıq şərəmi düşür. Çal ginən ay bacım, bir tufan eylə. Sevəni sevənlə mehriban eylə. Yaralı könlümə gəl dərman eylə. Könlümə bir yanıq kərəmi düşür. O vəfasız baş götürüb gedəndir. Ruhum uçub, məndə qalan bədəndir. Özüm də bilmirəm bugün nədəndir. Könlümə bir yanıq kərəmi. Yanıq kərəmi.
kərəm edişim, yanır kərəm edişim.
Zülfiyə, məhəbbət olunmaz axı bu qədər. Sən məni kərəmtək yandırma hədər. Əsir hərdən də azad edərlər. Burax çıxın gedin, aman günüdür. Yandır asimlər, yandır. Eşk olsun, dərin minnətdarım bildirəm. Sonasan sən canı getmədi, yəni Hüseyin Arif yada düşdü. Sonasan qıymaram gölə, göldə soyuq dəyər sənə. Gül yanında dönmə gülə, güldə soyuq dəyər sənə. Çəkmə darağa telini, sıxma kəmərlə belini, əldə saxlama əlini, əldə soyuq dəyər sənə. Bu nə arzu, bu nə dilək, alışıram ürək ürək, tül bədənə tül nə gərək, tüldə soyuq dəyər sənə. Hüseyin Arif, de bu nəsir, vədə ötür vaxt tələsir, gir qəlbimə külə əsir, çöldə soyuq dəyər sənə. Eşk olsun. Çox sağ olun, hər birinizə bir daha təşəkkür edirəm. Bu Şadlıq Sarayının bütün əməkdaşlarına təşəkkür edirəm. Allah sizlərdən razı olsun, bütün qonaqlara təşəkkür edirəm. O çiçək dəstələrini, bu çiçək dəstələrini verən bütün qardaşlarıma, bacılarıma dərin təşəkkür edirəm. Allah sizləri var eləsin. Əziz dostlar, bu ziyafətin belə yüksək səviyyədə təşkil olunması üçün mən Hacı Mübarizə dərin minnətdarım bildirirəm, Zülfiyyə xanıma dərin minnətdarım bildirirəm, bütün musiqi kollektivinə və Dostluq Şadlıq Sarayının, bu istirahat köşəsinin rəhbərliyinə. Hacı, sizə dərin minnətdarım bildirirəm. Hacı Şahini xahiş edən bir ürəkdən alqışlayaq, çünki o həmişə aşıq sənətini yaşatmağa can atır. Azərbaycanımızın milli musiqini yaşatmağa can atır. Düzdür, xərci biraz az olur, amma istəyir ki, aşıq sənəti yaşasın. Eşq olsun sənə, eşq olsun. Allah bu gözəl gözü mübarək eləsin, hər birinizə dərin minnətdarım bildirirəm.
Allah Teala'dan arzu edirəm həmişə büyükçü kimi ziyafətlərdə görüşək. Geceniz xeyrə qalsın və hamıya bir daha gözəl istirahat, xoş arzular diləyirəm. Var olun. Çox sağ olun. Dərin minnətdarım bildirirəm. Fariz Mehdiyev kanalına abunə olmağı unutmayın.